Abşeron rayonunda Qurban Bayramı münasibətilə şəhid, qazi və az təminatlı ailələr sevindirilib. Rayonun bütün kənd və qəsəbələrində olduğu kimi Saray qəsəbəsində də Qurban Bayramı qeyd olunub. Bayram münasibətilə iri buynuzlu heyvan müəyyən olunan yerlərdə kəsilib və qurban ətləri ailələrə paylanılıb. Qeyd edək ki, rayon ərazisində bayram payı Qarabağ müharibəsi əlillərinə, şəhid ailələrinə və az təminatlı ailələrə verilib. Eyni zamanda yataq xəstəsi olan sakinlərə də baş çəkilib. Onların bayramları təbrik edilib və qurban payları paylanılıb. Bayram sovqatı alan ailələr onlara göstərilən diqqət və qayğıya görə ölkə başçısına və rayon rəhbərliyinə dərin təşəkkürlərini bildiriblər. Qurban bayramı münasibətilə mən də qəsəbəmizin şəhid ailələrin, müharibə veteranların, imkansız ailələrin və deməli bütünlükcə qəsəbəmizin bütün ailələrin Qurban bayramı münasibətilə təbrik edirəm. Və bununla əlaqədar bildirmək istəyirəm ki, həmişəki olduğu kimi rayonumuzun bütün kənd və qəsəbələrində olduğu kimi Saray qəsəbəsində də bugün 320-yə yaxın şəhid ailələri, müharibə veteranları, qazilərimiz və az təminatlı ailələrə bayram sovqatı qurban kəsilərək paylanmışdır. Ümumilikdə Abşeron rayonunda 2000-ə yaxın ailəyə qurban əti təqdim olunub. Cəmilə Nəsirqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.